2 sot yarım torpaq sahəsində kubcalı 4 otaqlı həyət evi satılır. Qarşısında eyvanı da var. Sağ tərəfdən evin arxa hissəsinə və zirzəmi hissəsinə keçid mümkündür. Zirzəmi hissəsində də rahatlıqla ayaq üstə gəzmək olur. Ağac və güllər də əkilib. Həyətə girişdə sol tərəfdə besetkası da var. Həyət qapısı jalüz qapıdır. Kanalizasiya sistemi mərkəzidir. İpoteka üçün də yararlıdır. Eyvanı dəhliz hissəsi polu laminatdır. Solda mətbəx, eyvana da çıxışı var. Bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı, üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə sağda isə qonaq otağı. Evin qiyməti 128 min manat, sənəd kubcadır. Əlaqə nömrəmizdə səhifədə qeyd olunub. Ehtiyac olarsa əlaqə saxlaya bilərsiniz.